Azərbaycan Renesansının vətəni, Şuşa aydınlığa çıxdı. Elə hər iki mənada. Düşmən işğalından azad edildi və bundan sonra quruyan torpağına bərəkət gəldi. Çünki ermənilər suyu süzülə-süzülə şəhəri tərk edəndə növbəti dəfə suya daş atmışdılar. Əlqərəz. Biz düşməni Şuşadan qovanda ora gedən su xəttini sıradan çıxarıb. İndi Şuşada su yoxdur. Bax, budur bu düşmən. Bu, həm də düşmənin su içdiyi quyuya tüpürməsi demək idi. Ekoloji terrorun məqsədi isə su kimi aydındır. Suyu bulandırmaq. Amma həmin niyyətləri də qurudu. Torpaq üçün canını verənlər torpağa can verdi. İşğaldan azad olunduqdan sonra içməli suyun verilməsi tam dayanan Şuşada yaranmış durğunluğun səbəbi aydınlaşdı və dərhal problemin həlli ilə bağlı şəhərə içməli suyun verilməsinə başlanıldı. Hazırki durumu isə Azərsu Açıq Səhmdar Cəmiyyətinin mətbuat katibi Anar Cəbrəli şərh edir. Noyabrın 25-dən biz Şuşa şəhərinə kiçik kir, Şuşa maislar kəməri ilə suyun verilişini bərpa eləmişik. Yəni buna qədər Şuşa şəhərinə su əsasən su daşıyan maşınlarla daş altından gətirilirdi, amma artıq ambara və ambardan da şəhərin böyük bir hissəsini içməli su ilə təmin eləmişik. Hal-hazırda bizim texniki mühəndis heyətimiz, qəza briqadamız Şuşa şəhərində çalışır, işləyir. Onlar Şuşa şəhərinin daxili şəbəkəsində baş vermiş qəzaları aradan qaldırırlar, eyni zamanda tənzimləmə işlərini həyata keçirirlər. Artıq şəhərin böyük bir hissəsi, o cümlədən Gövhər Ağa məscidi. Hərbiçilərimizin məskunlaşdığı binalar içməli su ilə təmin olunub. Şəhərin relyefcə yüksək nöqtədə yerləşən hissəsinə suyun verilməsi üçün ambarda nasoslar mövcuddur. Həmin nasosları isə elektrik enerjisi ilə təmin etmək üçün şəhərdə generatorların quraşdırılması planlaşdırılır. Yəqin ki, qarşıdakı həftədə biz bu məsələni də həll edib Şuşa şəhərini tamamilə mərkəzləşmiş qaydada içməli su ilə təmin edəcəyik. Eyni zamanda bizim Şuşa şəhərinə yerləşən olmuş əməkdaşlarımız yaşayış olmayan bina, qurğu, tikili mənzilləri belə deyim təftiş edirlər, orada su xətlərini yoxlayırlar, orada da yaranmış problemləri aradan qaldırırlar, su anıtlarının qarşısını alırlar. Və gələcəkdə bizim planımızda var ki, Şuşa şəhərinin, yəni bir mənbədən asılılığını ləğv eləyək, Şuşa şəhərinə digər bir alternativ mənbə də mövcuddur ki, hansı ki hal-hazırda o fəaliyyət göstərmir. Həmin mənbə ilə Şuşa şəhərinə ikinci xətlə suyun gətirilməsini planlayırıq. Bununla da düşmənin çirkin niyyəti suya düşdü. Eyni zamanda suyun açdığı bu yol bizi tarixə də apardı. Yəni 1873-cü ilə Xurşid Banu Natəvan dövrünə. O zamanlar Şuşada su təchizatı ilə bağlı problem var idi. Lakin xan qızının 100 min manatlıq xərci sakinlərin 100 illik arzusunu yerinə yetirdi. Çün Dilbər Güşəyə 7 kilometr aralıda olan Sarı Baba təpəsindəki su mənbəyindən su çəkildi. Xan qızı bulağı yaradıldı. Uzunluğu 15, eni 7, hündürlüyü 4 metr olan bulaq 12 daş gözdən ibarət idi. Bundan 37 il sonra, yəni 1910-cu ildə də tanınmış sahibkar Şuşalı Cavanşirov da 10 min manat pul xərcləyərək Şuşada müsəlmanlar yaşayan bir məhəlləyə su kəməri çəkdirib. Həmin kəmər isə Şuşada yerləşən yuxarı məhəllələrdən birinin adını daşıyaraq yerli əhali tərəfindən Mamayı bulağı ilə adlandırılıb. Bəli, bütün bu faktlar Şuşa torpağının heç vaxt susuz qalınmasından xəbər verir. Qarabağın gözü olan bölgənin gözəlliyindən gözü kəlləsinə çıxan, ona göz dikən, gözü çıxmış düşmənə isə indi bir şey qalır. Əslində torpağa bu cür qulluq edərlər deyib gözünə su vermək.